Bugün müasir Azərbaycanın qurucusu və memarı Ulu Öndər Heydər Əliyevin vəfatından 18 il ötür. Ümummilli liderimizin anım günü münasibəti ilə ölkəmizin hər bir bölgəsində olduğu kimi Ağstafa rayonunda da silsilə tədbirlər davam edib. Belə tədbirlərdən biri də Ağstafa rayon Gənclər və İdman İdarəsinin və Təhsil Şöbəsinin birgə təşkilatçılığı ilə məktəblər arasında paintball və atıcılıq mərkəzində təşkil etdikləri yarış olub. İştirakçılar əvvəlcə Ağstafa şəhər Heydər Əliyev mərkəzinin qarşısında ucaldılmış Heydər Əliyev abidəsini ziyarət edib, abidə önünə tər çiçəklər düzərək xatirəsini dərin ehtiramla yad ediblər. Sonra Ağstafa paintball və atıcılıq mərkəzində məktəblilər arasında yarışa start verilib. Yarışın açılış mərasimində çıxış edən natiqlər Heydər Əliyevin siyasi fəaliyyətindən geniş danışaraq qeyd ediblər ki, müstəqil Azərbaycan Ulu Öndər Heydər Əliyevin möhkəm təməl üzərində ucatdığı əzəmətli abidədir. Sonra yarışa start verilib. Yarışda rayonun 16 məktəbindən 16 komanda iştirak edib. Yekun nəticəyə görə yarışda Ağstafa şəhər 2 nömrəli məktəbin komandası 1-ci yeri, Qırılı Kənd tam orta məktəbin komandası isə 2-ci yeri tutublar. Bugünkü gün paintball mərkəzində bu gözəl tədbirin keçirilməsində əsas məqsəd şagirdlərdə hərbi vətənpərvər ruhunun inkişaf etdirməkdir. Bu gün 16 komanda iştirak edir. Bütün təkili mükafatlar 1-ci, 2-ci, 3-cü, 4-cü yerlərlə veriləcəkdir. Bu gündə keçirilən bu tədbirin əsas məqsədi hər bir kəs öz vətənpərvərlik borcunu yerinə yetirməlidir. Burada komanda ilə birlikdə bir oyun qurmağı və silahları tanımağı və onlardan düzgün istifadə etməyi başa düşdük. Burada bizə bunları başa salan müəllimlərə hər birinə təşəkkür edirəm. Yarışın qalibləri Gənclər və İdman İdarəsinin qiymətli hədiyələri ilə mükafatlandırılıblar. Qalib komandanın müəllim və şagirdləri bu cür yarışların gələcəkdə gənclərin hərbi xidmətə hazırlığı üçün xüsusi rolu olduğunu bildiriblər. Ayşə Məmmədli, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.